أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ومن كان في هذه أعمى فهو في الآخرة أعمى وأضل سبيلا وَإِنْ كَادُوا لَيَفْتِنُونَكَ عَنِ الَّذِي أَوْحَيْنَا إِلَيْكَ لِتَفْتَرِيَ عَلَيْنَا غَيْرَهُ وَإِذًا لَاتَّخَذُوكَ خَلِيلًا ولولا أن ثبتناك لقد كدت تركن إليهم شيئا قليلا إذًا لأذقناك ضعف الحياة وضعف الممات ثم لا تجد لك علينا نصيرا بسم الله الرحمن الرحيم ومن كان في هذه أعمى فهو في الآخرة أعمى وأضل سبيلا وإن كادوا ليفتنونك عن الذي أوحينا إليك لتفتري علينا غيره وإذا لاتخذوك خليلا ولولا أن ثبتناك لقد كدت تركن إليهم شيئا
قليلا إذا لأذقناك ضعف الحياة وضعف الممات ثم لا تجد لك علينا نصيرا صدق الله العلي العظيم. Quran sədası müsabiqəsində səs vermək üçün quran.tv.az saytına daxil olub səs ver bölməsindən keçid edirsiniz. Bəyəndiyiniz iştirakçını seçib səs ver düyməsini basırsınız. Əgər öncədən qeydiyyatdan keçmişsinizsə, səsiniz qeydə alındı bildiriş alacaqsınız. Öncədən qeydiyyatdan keçməmişsinizsə, səs ver düyməsini bastıqda yeni pəncərə açılır. Açılan pəncərədə qeydiyyatdan keçib, sonra bəyəndiyiniz iştirakçıya səs verirsiniz. Quran sədası. Her evden Kur'an sedası gelsin. Bir mucizedir Kur'an-ı Kerim. Devam edirik. Oxunan ilk ayədə qəlbi körlükdən söhbət açılır. Rəvayətlərdə var, imkanı olduğu halda həccə getməyən və yaxud da Kur'an'ı oxuyub ona əməl etməyənlər qiyamət səhnəsinə kör olaraq gətirilərlər. Qəlbi körlük bir çox hallarda İslam mətnlərində də gözü körlükdən daha da pis olaraq təqdim olunub. İmam Əli əleyhissalamdan da hədis var ki, qəlbin körlüğü gözü körlükdən daha pisdir, daha şiddətlidir. Və digər bir məqamda İmam Əli əleyhissalam buyurur, bizim fəzilətlərimizi görməyən gözlər kordular, yəni qəlbləri, onların qəlb gözləri kordur. Bizim fəzilətlərimizi eşidib görməyənlərin gözləri kordur həqiqətən də. Qarimiz İsra surəsinin 72-75-ci ayələrindən tilavət elədi. Gəlin baxaq, görək münsiflər heyəti nə deyirlər bunu, bu qiraətə. Ya Allah, əziz qarimiz Vüsal Salayev, biz Ruslan müəllimlə də müzakirə eləyəndə bunu dedik ki, Vüsal əzizimiz gözəl qarilərdəndir, gözəl Quran oxuyan qarilərdəndir. Təbii ki, bəzi nöqsanlar var, özü də onları qəbul eləyir. Bir iləyhim kəlməsində elə belə yə hərfi ilə hə hərfi yumru hə, bunlar bir-birlərinə o qədər yaxın idi ki, elə belə iləyhim kimi eşidildi kənardan. Və bir də mən öncə də əzizlərə demişdim ki, çalışmaq lazımdır bu muğamlar məsələsində. Muğamları gərək qarışdırmayasan o birsinə. Məxsusən çağırgah muğamında Vüsal əzizimizdə bəz qarışmaq oldu. Başlanğıcda, o da qərarında çağırgahla segahı elə bil sintez eləmişdi, qarışdırmışdı. Amma məxsusən vəqf-i ibtida çox gözəl, bəli, məharət göstərdi. Sizə müvəffəqiyyət arzu edirəm. Vüsal Salayev, gözəl qarımız, Allah sizi daha da müvəffəq eləsin. Seqah məqamında qərar cavab, cavab-ı cavab işarə elədiniz, normal idi. Lətəxəzuk kəlməsində cüzi xariclik vardı. Qalilə kəlməsində sonluq olaraq belə deyək də bir dəfə demişdik bunu keçən müsabiqələrdə, keçən həftələrdə ayənin sonunda siz son sözü deyirsiniz. Elə bir ki, möhür vurursunuz o sonluqlarda. Biraz sizdə bugün professionallıq hiss olunmurdu. Və Seyid Əli müəllim vurğuladığı kimi cahargah məqamının qərarında seqahla qarışıqlıq olmuşdu. Təcidu ləkə aləynə nəsira kəlməsində əvvəlki, belə deyək, sonluqlar, nəsira kəlməsindən əvvəlki sonluqlarda olan avaz sonluğunun məharətləri əslində nəsirada bir gözəllik yaratmaq istədiniz, amma
Qalilədə olan mədd uzunluğu ilə Nəsirada olan mədd uzunluğunda fərq hiss olunurdu. Ümumilikdə normal bir tilavət idi. Allah müvəffəq eləsin sizi. Vüsal Salayev qarimiz. Bəli, 72-ci ayədə وَاَضَلُّ سَب۪يلَ kəlməsinin sonluğunda gözəl bir sonluq etdi. Mərhum inşafını xatırlatdı. Adətən sonluqlarda belə bir hal edir minşavi, çox qəşəkdə alınır. Onu bəyəndim, Vüsal əzizimiz. Amma vurguladığımız kimi yarışın sonluğu yaxınlaşdıqca biz də təbii ki, daha da ciddi olacaq. Mən Vüsal əzizimizdə ləhcə problemi olaraq bir neçə dənə kəlmə qeyd etmişəm. Kədu, əvxaynə, litəftəriyə, dəfəl məməti kəlməsində litəftəriyə, Səbbət nəkə? Bu kəlmələrdə və qalanında demək olar ki, yazmadım, hərflərin üzərində baskı və o da ləhcə probleminə gətirir, çıxardır. Seyid əzizimiz də bir dənə, məsələn, orada səhv qeyd etmişdi, yəni elə o da onun problemidir. Bunu düzəltmək lazımdır. Yəni, bizim əgər qiraətimizi hər hansı bir oxunuşumuz və yaxud da ləhcəmizmi, təcvid problemimi, vəqf ibtida problemi geri salırsa, onun üstündə yatmadan işləməliyik. Yəni, mən demək olar ki, sən də bu problemləri gördüm, əzizim. Bunları inşallah düzətməni xahiş edirəm. Allah sənə müvəffəq eləsin. Təşəkkür edirəm. Toplam balları buyurun. Muğamlardan 38, təcviddən 38, vəqf-i ibtidadan 20, ümumilikdə 96 bal müvəffəqiyyət arzu edirəm. 94. Bəli. Salayev Vüsal, muğamlardan 37 bal, təcvid 37,5, vəqf və ibtidadan 20 bal, toplam 94,5 bal. Müvəffəqiyyət arzu edirəm. Təşəkkür edirəm. Bəli, Vüsal əzizimiz muğamlardan 37,5, təcviddən 36,5, vəqf ibtidadan 20, toplamda 94 bal. Çox sağ olun, Allah razı olsun. Hərbinizə təşəkkür edirəm, Allah razı olsun. Əuzu billahi minəşşəyitanirracim. Bismillahirrahmanirrahim. وَأَعِدُّوا لَهُمْ مَا اسْتَطَعْتُمْ مِنْ قُوَّةٍ وَمِنْ رِبَاطِ الْخَيْلِ تُرْهِبُونَ بِهِ عَدُوَّ اللَّهِ وَعَدُوَّكُمْ عدو الله وعدوكم وآخرين من دونهم لا تعلمونهم الله يعلمهم وَمَا تُنْفِقُوا مِنْ شَيْءٍ فِي سَبِيلِ اللَّهِ يُوَفَّ إِلَيْكُمْ وَأَنْتُمْ لَا تُظْلَمُونَ
وَإِنْ جَنَحُوا لِلسَّلْمِ فَاجْنَحْ لَهَا وَتَوَكَّلْ عَلَى اللَّهِ إِنَّهُ هُوَ السَّمِيعُ بسم الله الرحمن الرحيم وأعدوا لهم ما استطعتم وعدوكم وآخرين من دونهم لا تعلمونهم الله يعلمهم وما تنفقوا من شيء في سبيل الله يوفى إليكم وأنتم لا تظلمون وَإِنْ جَنَحُوا لِلسَّلْمِ فَاجْنَحْ لَهَا وَتَوَكَّلْ عَلَى اللَّهِ إِنَّهُ هُوَ السَّمِيعُ الْعَلِيمُ صَدَقَ اللَّهُ العلي العظيم بر Kur'an-ı Kerim Okunan ayelerde çok güzel bir ibare var. Allah yolunda ne harcılasanız, her ne harcılasanız kıyamet gününde Allah onu artıqlamasıyla sizə qaytaracaq, heç bir zülüm olmayacaq bu barədə. Burada Allah yolunda xərcləməkdən söhbət açılır. Bir məsələni qeyd edim, əziz və möhtərəm izləyicilər, bu proqramı izləyirsiniz, vaxt ayırırsınız, bir neçə saat bizdən ayrılmırsınız, bu vaxtı sərf edirsiniz, vaxtı xərcləyirsiniz, bunun özü böyük bir savaba malikdir və buna əmin olun ki, qiyamət günündə bunun mükafatı sizə veriləcək. Ayədən götürdüyümüz ibrətlərdən biri də budur. İnşallah Allah hər birinizi mükafatlandırsın. Allah bizim qalilərimizin mükafatını versin və əziz ustadlarımızın, münsiflər heyətinin Allah mükafatlarını versin. Çox gözəl bir işlə həqiqətən də məşğuldular. Buyurun, sizinlə davam edək yenə. Ya Allah, Vüsal Salayev,
Əziz qarımız, Allah sizi də müvəffəq eləsin. Gözəl səs tempriniz var, inşallah müvəffəq olarsınız gələcəkdə. Bayat və Seygah muğamları düşmüşdü sizə bu tilavət boyunca. Bayat muğamının iki hissəsini, birinci və ikinci hissələrini oxuduz, amma üçüncü hissəsini, cavabı oxumadız. Seygah məqamında amma bu pərdələrin hamısına müdaxil elədi Əhsən. Amma bəzi problemlər Əduvvəllah və Əduvvəkum kəlməsində bayat məqamı oxuyarkən nəfəs azlığı və surət mizan pozuntusu var idi. Və Əntum kəlməsində az xaric görsənirdi. Min quvvətin kəlməsində nun hərfi qaf hərfində ixfa, amma qaf hərfinin qalınlıq sifəti göstərilmədi təcvidə görə. Digər min quvvə kəlməsində nun hərfində sükunət, yəni izhar sonra ixfaya keçid. Şeyin fi, da inşallah qalan problemləri ustadlar deyərlər sizə. Allah müvəffəq eləsin sizi. Vüsal əzimiz, qarimiz, bəli, yerində verilən tapşırıqdan demək olar ki, idğamlar, qünnələr, ixvalar naqiz olaraq mən qeydə almışam. Quvvətin və qünnəli olmalıdır idğam, zıltılı idğam olmalıdır. Min şeyin yanlışdır. Min nunu gizlət. Min şeyin. Və ya və in cənəhu. Bunlar naqiz sayılırlar. Və əiddu və olaraq naqiz vavın da məxrəcində naqizliyi var idi. Ribət yanlışdır. Ra hərfinin tərqiqinə diqqət etmək lazımdır. Və bu söylədiyim kəlmələri demək olar ki, Seygah muğamında da ikinci hissədə başladın yenə təkrar, həmin qaydada təkrarlamağa. Və sonda innəhu huvəs-səmiul əlimdə işbanı tamamilə ləğv etdin. İnnəhu huvə. Ustadlar da diqqət etdinizsə, elə bil, ikinci hını birinci hənin məxrəcinə nəyinədin, caladın. Bu, özü də böyük bir yanlışlıqdır. Xaric oldu, cavabı gətirmədin bəyat muğamında. Allah səni müvəffəq eləsin, inşallah qismət olarsa, gələn yarışlarımızda bu məsələlərə diqqətli olarsan, inşallah. Ya Allah, əziz qarimiz Vüsal Salayev, gözəl, məlahətli səsi olan qarilərdəndir. Və bildiyimizə görə ən çox xoşu gələn muğamlar da Seygah muğamı deyilə, həmişə də onun bəxtinə elə Seygah muğamı düşür. Təbii ki, bəyat muğamında o istədiyimiz məharəti göstərə bilmədün. Vəqf-i ibtidada da əzizlər özlərinə bunu bilsinlər ki, tərcümə ilə istənilən yeri seçə bilərlər. Mən qısa bunu demək istəyirəm. Ayədə deyir, وَاَعِدُّ لَهُمْ مَسْتَتَعَتُمْ مِنْ قُوَّ Toplayın. Hər nə qədər bacarırsınız, özü üçün qüvvə toplayın. مِنْ رِبَاتِ الْخَيْلِ تُرْحِبُونَ بِهِ اَدُوَّ اللَّهِ وَاَدُوَّكُمْ Ki, onların həmən o qüvvənin vasitəsilə öz düşmənləriniz və Allahın düşmənlərinə qələbə çalasınız. Sən əduvvəkum, əduvvəllah və əduvvəkumda ki, vəqf eləmişdin. Vəqfün, mən deyərdim, qənaət bəxş edicidir. Amma başlanğıcı əduvvəllah və əduvvəkumdan başlamağız biraz yaxşı mənanı tamamlamır. Turhibunə bihi, özünüz də qeyd elədiniz ki, orada atları hazırlayın söhbəti var. Həmən o turhibunə bihinin mənası odur ki, yəni onların vasitəsilə düşmənə qələbə çalasınız. Təqribən mən mənanı deyirəm, yəni ləfzə uyğun, eyni ləfzi demirəm.
ki Turhibuna Bihidən başlasaydınız daha kamil bir başlangıç olardı ve o da təbii deyilə də çox balozun azalmağına səbəb olmayıb, cüzi bir azalmağa səbəb olub, amma yenə də bu final mərhələsində sizin üçün önəmlidir. Yerdə qalanlar da ki ustadlarla mən tamamilə razıyam, sizə müvəffəqiyyət arzu edirəm. Toplam balları buyurun zəhmət olsun. Muğamlardan 40 baldan 38 bal, təcviddən 35 bal, vəqf və ibtidadan 19,5 bal, toplam 92,5 bal. Müvəffəq olarsınız inşallah. Bəli, muğamlardan 38, təcviddən 34, çünki burada bir işba kobud səhvi idi, o da deməli, böyük səhvlərdən sayılır. Ona görə mən orada 34 elədim balı və vəqf ibtidadan 19,5. Toplamda 91,5. Muğamlardan 38, təcviddən 35,5, vəqf ibtidadan 19,5, toplam bal 93 bal. Müvəffəqiyyət arzu edirəm. Çox sağ olun. Əziz Vüsal, qarilərin otağında, gözləmə otağında buyur, gözlə. Allah razı olsun, müvəffəq olasan.